Salam, hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. Sizin səhət proqramında xoş gördüyü hər birinizi, diqqətiniz bizdə olsun. Xüsusilə də gülümsəməyi sevənlər, özünü rahat hiss eləmək istəyən tamaşaçılarımız, sizin diqqətiniz xüsusilə bizdə olsun. Nəyə görə? Çünki bugün sağlam dişlərdən danışacağıq. Əgər dişlərimiz sağlam deyilsə, necə bərpa eləyərik və necə ana dişimiz kimi bizə rahat olan dişlərdən istifadə edə bilərik? Bax, bu kimi sualların cavabını təbii ki, mən çox peşəkar həkim olan Implantit Klinikasının baş həkimi Cabbar Həsən və ünvanlayacağım. Həkim, xoş gəlmişsiniz, xoş gördük sizi. Necə də əhval-ruhiyyəniz? Yaxşı, hər zaman sizin. Yaxşı olasınız və doğrudan da belə deyək də, gülüş bizim belə deyək də, ən yaralı yerimizdir. Çünki bəzən ürəkdən gülmək istədiyimiz anda belə dişlərimizdən narahatıqsa, o zaman ya əlimizi tutacaq təbii ki ağzımıza, ya da bir balaca özümüzü yığacaq. Bunun üçün isə belə deyək də, son illər çox gözəl implantlar həyata keçirilir. Təbii ki, dünya ölkələrində uzun müddət, amma Azərbaycanda son illərdə buna baxmayaraq çox uğurla həyata keçirilir. Ona görə də bəzi insanlar protez dişləri əlvida söyləyiblər ki, rahat olsun, komfortlu olsunlar. İndi elə ilk sualımı bu ilə bağlı vermək istəyirəm sizə. Uzun illər protez gəzdirən insana sonradan implant eləmək mümkündürmü? İlk öncə tamaşaçılarımızı salamlayıram. Hər vaxtınız xeyir olsun. Və hər zamanki kimi suallarınız olursa, hər zaman bizə ünvanlaya bilərsiniz. Yəni, bildiyimiz, bacardığımız qədər izah eləməyə çalışacaq. O zaman mən deyim, hörmətli tamaşaçılar, telefon nömrəsini 510-38 Telefonumuz sizin ixtiyarınızdadır. Buyurun, canlı efrimizə zəng vurun. Təbii ki, aidiyyatı mövzu üzrə implantlardan və dişlərlə bağlı sualınız varsa eşidirik. Buyurun. Azərbaycanda implantasiya son illər deyəndə çox yaxın görünür, amma 20 ildən yuxarı tarixi var. Yəni, çox sıx kütləvi şəkildə istifadəsinin təxminən 20 ilə kimi bir tarixi var. Və bu da o qədər az deyil. Artıq bir həkimin təcrübəsində normal bir dövr salır və böyük bir təcrübə salır. O yüzden mən düşünürəm ki, Azərbaycanda yetəri qədər implantasiyada inkişaf var və çox özəl təcrübəsi olan həkimlərimiz artıq var və yetişibdir. Pasiyentlərimizə gələk. Əvvəllər protez gəzdirmiş insanlar implant gəzdirə bilərmi? Təbii, bilirsiniz, protezlər, nə qədər ki implantlar yox idi, protezlər bu işin bir çarəsi idi. Bu işin, yəni son nöqtəsi idi. Dişlərini itirmiş insanlara protezlər çox gözəl bir vasitə kimi, bir yardımcı kimi görünürdü. Və elə əslində həkimlərə də, yəni pasiyentlərə biz yalnız bunu təlif eləyə bilirdik, bununla yardım eləyə bilirdik. Amma implantlar meydana çıxandan sonra protezlərə baxış çox dəyişdi. Və protezlərin bir çox mənfi xüsusiyyətləri var idi. Əvvəllər bundan çox danışılmırdı, çünki başqa çarə yox idi. Amma implantlar meydana gələndən sonra artıq bizim əlimizdə digər bir variant var və daha üstün dişlərin bərpası üçün variant olduğu üçün protezlərin artıq mənfi təsirlərindən bol-bol danışılmağa başlandı. Yəni, protezlər fərqli bir şeydir. Yəni, bizim normal təbii dişlərimizdə biz çeynəyərkən, dişə bir təzyiq gələrkən ağırlıq gəlir, qüvvə gəlir və bu da dişlər onu çənə sümüyünə ötürür. Amma çıxan protezlərdə bu ağırlıq, bu qüvvə diş ətinə ötürülür, yumşaq toxumalara ötürülür. Sümüyə deyil təbii ki, protez diş ətinin üstündə oturur. Və bu da zaman-zaman ağızda olan yumşaq toxumaların diş ətinin qalınlaşmasına və sümüyün itməsinə, əriməsinə, cəmaat nə deyir, çənəm oturub, yeyilib, əriyib və s. Biz atrofiya deyirik. Atrofiyasını yatırıb çıxardır. O yüzden protezlərin belə bir mənfi xüsusiyyətləri var. Və uzun müddət protez gəzdirmiş adamlarda təbii ki, yenidən qayıdı bir implantasiya eləmək mümkündür. Amma bəzən problemlər yaşayırıq və əlavə əməliyyatlar eləmək zorunda qalırıq. O yüzden müasir dünyamızda implantlar var və əgər dişlər çıxarılırsa, heç protezə keçmədən məncə implantlara keçmək daha yaxşıdır. Çünki əvvəllər də demişik, implantlar çənə sümüyünü, alveolar daraq deyirik, biz hansı ki çənə sümüyünün dişlərə oturan hissəsidir və onu atrofiyalaşmadan, bayaq ki dildə desək yenə azalma, çiçilmə, yeyilmədən qoruyur. Çünki işləyir, hər hansı bir işləyən orqan təbii formasını saxlayır, qorunur. Hər hansı bir işləməyən orqan, istənilən bir orqan atrofiyalaşır, balacalaşır, sanki çiçilir. Və burada da implantlar işlədiyi üçün, sümü işlədiyi üçün azalmır, çənə sümüyünü qoruyur. Çənə sümüyü qorunursa, onun üstündə diş əti qorunur, yanaq qorunur, sifətin forması qorunur.
insanın belə vaxtından əvvəl yaşlılıq əlamətlərinin yaranmasının da qarşısını alır. Yəni, implantların rolunu hər addımda biz hiss edirik. Tamaşaçımız var telefon xəttində qəbul eləyək sualını. Alo, hər vaxtınız xeyir olsun. Alo. Salam, xanım. Xoş gördük sizi. Alo. Xoş gördük, buyurun. Mən Şamına görə narahatam. Qızımın 10 yaşı var. Aha. Onun elə bir ki, süt dişləri tökülübdür, ana dişləridir. Ancaq ana dişləri də çürüyüb tökülməyə başlayıbdır. Onunla nə məsləhət edə bilərsiniz? Bir ara məclis diaqnoz qoydular uşağa ki, uşaqda şəkər xəstəliyi var. Bir müddət mən o xəstəliyə qarşı müalicə elətdirdim. Amma sən demə, diaqnoz səhv qoyulmuşdu. O xəstəlik, o müalicə qarşısında uşağın dişləri tökülməyə başladı. Aha. Sualınız var, həkim başqa? Yox. Təşəkkür edirik zənginizə görə. Sağ olun, sualınıza görə. Bilirsiniz, stomatologiya çox konkret sahədir. Yəni, istənilən halda, yəni uşağın xəstəliyinin nə olmasından asılı olmayaraq, o dişlər bərpa olunmalıdır. O dişlər, çürümüş dişlər, kariyes dişlər plomplanmalıdır və bir də təbii ki, müayinə eləmək lazımdır. Uşağın stomatologu ilə o uşağın başqa problemini, ümumi problemini, müalicə eləyən həkimin mütləq kontaktı olsa yaxşı olar. Və problem nədədir, haradan qaynaqlanır bu vaxtdan əvvəl kürümə, vaxtdan əvvəl dişlərin itirilməsi. Təbii ki, bir yerdə kompleks şəklində müalicə daha effektiv ola bilər. Amma istənilən halda stomatoloqa etmək lazımdır və o kürümüş dişlər müalicə olunmalıdır. Və biz bunu hər dəfə təkrarlayırıq. Yəni, bir çox orqanlarımızda bir çox xəstəliklər öz-özünə hər hansı bir səbəbdən yarana bilər və ya öz-özünə də orqanizmin müdafiə qabiliyyətindən sağala da bilər. Amma çürümüş dişin yenidən öz-özünə bərpasını kimsə görməyib bu dünyada, düzdürmü? O yüzdən o dişləri bərpa eləmək üçün mütləq stomatologa etmək lazımdır və promlatdırmaq lazımdır. Arxasını dediyim kimi, stomatologla o uşağın digər həkimi kontaktda olsa, məsləhətləşsələr və bircə kompleks müalicə çox yaxşı effekt verər. Həkim, mənə belə maraqlı gəldi. Süt dişlər tökülüb, ana dişlər çıxıb. İndi o ana diş indidən plomlanacaqsa, bu uzun illər, yəni bu ilə yaşamaq, böyümək məcburiyyətində qalır uşaqlar. Çünki ana diş əgər çıxdısa, yerindən təbii ki, təzdən başqa bir diş gəlmir. Yoxsa belə bir uşaq yaşlarında təsadüf eləmək olur buna? Yox, bəri başdan deyim ki, iki dəst dişimiz var. Süt dişləri, daimi dişlər. Əgər bu daimi dişlər uşaq yaşında belə düşürsə, çıxırsa, onun yerinə artıq 5 vaxt diş gəlməyəcək, uşaq olmasına baxmayaraq gəlməyəcək, sözsüz ki. Və bilirsiniz, bu dişlər çürüyübsə, bu davam eləyəcək. Yəni, diş çürüyübsə, biz kariyes deyirik. Kariyes sadəcə dişin çürümüş toxumasının bərpası. Biraz diqqət eləməsək, çürümə dərinləşəcək və pulpit dediyimiz, yəni dişin daxilində olan sinirin, damarların zədələnməsi ilə və gecə ağrıları, güclü ağrılar olur. Bunu hər çox adam bilir. Və pulpit olacaq və bu zaman sinirin çıxarılması və kanalların doldurulması məcburiyyətində qalacaq. Yəni, proses biraz daha dərinləşdi. Və kariyesi müalicə eləmək, hər hansı dişin çürümüş bir nahiyyəsini götürmək və plomb qoymaq nisbətən rahatdır. Amma sinir çıxartmaq və diş köhlərinin uç hissəsinin, ən son nöqtəsinin kiçik yaşlarda formalaşmır, daha geniş olur və onları plomplayarkən, o diş kanallarını doldurarkən o plomp materialının dişdən kənara, yəni kənə sümünün toxumaları arasına çıxma ehtimalı var. O yüzdən bu qədər yubatmaq lazım deyil, bu qədər gözləmək lazım deyil ki, diş daha dərinə çürüsün. Balaca belə kariyes görürsə, təbii ki, plomplamaq lazımdır, sözsüz ki, həkim tərəfindən və əgər biz diş çürüyübsə, başqa çarəmiz yoxdur. İndi biz onu nə qədər qoruya biləcəyik? Mənələ gəlir ki, vaxtında həkimə getsək, uzun illər qoruya biləcəyik. Hətta o dişləri belə insanın ömrünün sonunacan saxlama şansımız var. O yüzdən istənilən halda həkimə getməkdə fayda var və bir növ bir çox prosesləri əvvəldən qarşısını almış ola bilirik və ya o problemi daha güncül formada həll eləyə bilirik. Növbət tamaşaçımızın sualı var. Eşidək, alo, hər vaxtınız xeyir olsun. Alo, alo, salam mələkim. Hər vaxtınız xeyir, buyurun xanım. Doktoru sualım var idi mənim. Buyurun. Deməli, mənim oğlumun 19 yaşı var. Onun əlihindəyəcən ağzında maloçun dişləri tökülməyib. Süt dişləri tökülməyib 19 yaşı. Bəli. Onun nəyinə sıvazındır, ya bunun nə problemi ola bilər? Oldu, çox sağ olun. Təşəkkür edirik.
Təbii, belə hallar olur. Hər şey standart deyil. Əgər süd dişləri tökülməyibsə, mütləq səbəbinə baxmaq lazımdır. Panoram rengin eləmək lazımdır. Bir orada süd dişləri niyə tökülməyib? Onların arxasında yəni çıxmamış daimi dişlər varmı, yoxmu? Onları orada tutub saxlayan səbəbi biz biləcəyik. Və maya varmı dediyim kimi, yoxmu? Və ya dişlər inan biraz çox cuman ki, o dişlərin bəlkə də bir qismi dəyişilib daimi dişlərdir artıq. Bəzən valideynlər bunu varmayıblar ola bilər. Dəqiq görə bilmir. Elə dişlər var ki, ağzımızda yalnız bir dəfə çıxır, daimi dişlərdir. Yəni süd dişi 20 dənədir, daimi diş 32 dənədir. Arxa dişlər süd dişi hesab olunur yoxsa daimi dişlərdir? 6, 7, 8 süd dişlərində olmur. Çünki 20 dənədir cəmisi. Çənəmizin 4 hissəsi var. Aşağı, yuxarı, sağ, sol. Və hər tərəfdə 5 dişlər olur, süd dişləri. Amma daimi dişlər 8. O yüzden 5-ci dişdən, yəni 5-ci süd dişindən sonra çıxan dişlər yalnız bir dəfə çıxır və daimi dişlərdir. Bəlkə də onların dediyim kimi fərqinə varmayıblar və daimi dişlər ola bilər. Yəni istənilən halda bir diqqətli yoxlamaq lazımdır, müayinə eləmək lazımdır. Və əgər süd dişləri ağızdadırsa, onun altında daimi dişlər varsa, onları zaman-zaman biz dəyişə bilirik. Yəni onlar orada niyə qalıb? O səbəbi araşdırırıq. Nəinki normalda qalan dişləri. Hətta çənədə üfüqi, qorizontal yatan dişləri belə, bizim dişlərimiz şaquli deyilir və bu vəziyyətdə üfüqi yatmış dişləri belə biz tam öz yerinə gətirib, tam da öz normal istiqamətində qoya bilirik. Cərrahi və ortodontik müalicənin bircə nəticəsi ilə. O yüzden stomatologiyanın imkanları çox böyükdür və bu xanıma sözüm odur ki, klinikaya gəlsələr, ortodontla cərrahın stomatoloqun bir yerdə konsiliumu məsləhəti ilə sözsüz ki, bir konkret diaqnoz qoyulacaq və bu diaqnoza da uyğun tədbirlər görüləcək və yəqin ki, razı qalacaqlar. İndi deyək ki, məsəl üçün, danışırıqda ki, 5 yaşında, 6 yaşında hansısa bir uşaqdır, o artıq belə deyək də daimi dişlərində çürümə var, hansı ki, siz deyirsiniz ki, onlar bir dəfə çıxırlar və mütəmadi qalır. Çürümə var, bu dişi çıxartmaq məcburiyyətindədir. Yəni, deyək ki, onu heç cür bərpa eləmək mümkün deyil. Bu nahiyə qaldı boş. Kiçik uşaqlara mən bilmirəm, indi implant eləmək mümkündürmü, mümkün deyilmi və ömrü boyu da həmin hissə boş olaraq, yəni necə olur bu proses? O yüzdən, bilirsiniz, həqiqətən də çətin problemdir. Çünki boş qalacaqsa, dişlər əyiləcək və bir-birinə doğru gələcək, boşluğa doğru gələcək. Bu yüzdən konvergensiya deyirik buna biz elmi dildə. Dişlər konvergensiya eləyəcək, gələcək bir-birinə tərəf. Hətta qarşıda diş yoxdursa uzanacaq. O yüzdən dişləri maksimum uşaqları həkim müayinəsinə aparmaq lazımdır. Yəni, vəziyyəti o qədər ağırlaşdırmaq lazım deyil. Amma süd dişləri tez çıxırsa, o yeri maksimum boş tutmağa çalışırıq. Onun da vasitələri var təbii ki, ki, digər dişlər gəlib o yeri bağlamasın. O diş normal ana dişi öz yerinə gəlsin, daimi diş. Yəni, bu problemlər mütləq həkimin müayinəsindən sonra konkret vəziyyətə uyğun çox tədbirlər var. Yəni, həyata keçirmək mümkündür. Amma hər halda 6, 7, 10 filan yaşında uşaqlara implant eləmək tövsiyə olunmur. Ümumiyyətlə, neçə yaşda mümkündür implant eləmək? Neçə yaşdan sonra? Ümumiyyətlə, 18 yaşından sonra eləmək mümkündür və lazımdır. Çünki kənələrin inkişafı bitdikdən sonra implantlar eləmək tövsiyə olunur. Mən bir iki dəfə efirdən bunu demişəm. Yalnız xüsusi hallarda kiçik yaşlı uşaqlara belə implantlar qoymaq olar. O da tam birincili adential uşaqlarda, yəni uşağın heç dişi olmur bəzən. Heç dişi olmur, nə süd dişi, nə daimi dişi. Amma bu uşaqlara da implantlarla bərpa eləmək mümkündür. Fərq yalnız ondadır ki, uşağın çənəsi böyüyür. Bu bir tərəfdən üstünlük gətirir. Yəni, uşağın çənəsi böyüyür. Uşağın çənəsi əgər çeynəmədə iştirak edirsə, çeynəmə təzyiqi alırsa, çənə normal böyüyür. Yox, əgər uşağın dişi yoxdursa, çeynəyə bilmirsə, yalnız duru xörək, sulu xörək yeyirsə, içirsə, çeynəmə yoxdursa, çənə sümüyü inkişaf eləmir, inkişafdan qalır. Çeynəmə olması üçün diş lazımdır. Dişləri biz implantlarla verə bilirik. Amma bu dəfədə sərt körpə eləsək, körpə inkişafın qarşısına alacaq. Xüsusi sürüşən körpələr düzəldirik və implantlar eləyirik və çənə böyüdükcə körpələr bir-birinə tam bağlanmır, bir-birinin üzərində
sürüşür və çənənin böyüməsinin, böyüməsinə şərait yaradır. Onun qarşısını almır. Bu amma sırf özəl hallarda və təbii ki, uşaqlarda da bu çox nadir rast gələn şeydir. Və bunun da bir yəni əlacı var. Yəni implantlar belə bir məqamda da çox böyük bir köməyə olur. Yəni bu cür hallardan çıxmaq üçün. Həkim, ən az neçə implant üzərində dişləri bərpa eləmək mümkündür? Bəzən pasientlər bunu çox istəyir, çox soruşur. Bu da bir çox hallarda əlaqələndirirlər maddi durumuna. Bir çox hallarda da düşünürlər ki, az olar, rahat olar, ya tez olar, ya asan olar kimi şeylər düşünürlər. Yəni, bu asılıdır kənə sümünün formasından, quruluşundan, sümüyün ölçülərindən, sümüyün sıxlığından, sərtliyindən, insanın qidalanma tərzindən. O yüzden yani bu değişen bir şeydi. Normalde çıkmayan dişler için 6 implant daha çok tövsiye olur. Həkim, Novosibirskdən zəng vurub tamaşaçımız soruşur ki, mənə 5 implant lazımdır. Bilmirəm indi kimsə məsləhət görüb, yəni deyib, yoxsa necə? Soruşur, nə qədər gəlib ölkədə qalmalıyam, Azərbaycanda qalmalıyam ki, həkim mənim üçün o implantları eləsin. Yəni neçə gün vaxt işinə uyğun olaraq yəqin ki, tənzimləyib gəlməlidir. Əgər implantların normal protokolu belədir. İmplantları çənəyə yerləşdiririk. Aşağı çənədə 3 ay gözləyirik, yuxarı çənədə 4 ay gözləyirik. Yəni bu minimallardır. 4 ay yerinə 5 ay, 6 ay da ola bilər, ya 7 ay da ola bilər. Yəni biraz çox. Yəni yerləşdirib adam gedib işi ilə məşğul ola bilər təbii ki, sonra sizə yenə də təkrar müraciət eləyəcək ki, dişlər üstlərinə artıq otursun. Edib geri dönə bilər. Və ya çənələrin ön tərəflərində bunu çox qısa vaxtda da eləmək olar. Yəni 1 ay müddətində başlayıb belə bitirmək olar. O zaman biraz daha özəl implantlar var, daha yüksək sümüyə inteqrasiya edən implantlar var. Onlara müraciət eləmək. Məsələn, indi implantı yerləşdirmək üçün neçə gün vaxt lazımdır? 1 saat. 5 implanta 1 saat. Saat 5 implanta 1 saat. Yəni belə deyək də, gəlmək və getmək 2 gün vaxt itirəcək bizim tamaşaçımız belə deyək. Yəni implantları yerləşdirib dönəcəksə, burada onun 1-2 gün qalması yetərlidir. Növbəti tamaşaçımız var telefon xəttində. Eşidək. Alo, hər vaxtınız xeyir olsun. Alo. Alo, xoş gördük. Buyurun Alo, xanım. Salam. Xoş gördük, buyurun. Xoş gördük. Həkimə belə bir sualım var. Buyurun. Bilirsiniz, mənim hal-hazırda 49 yaşım var. 2011-ci ildə mən dişlərimi elə bir protez elətdirmişəm. Şəkər xəstəliyi ilə əlaqədar dişlərim, deməli belə idi doktor, damaq sağlam idi, amma dişi atırdı öz-özünə. Yəni, diş qalmırdı. Dişlərimi çəkdilər protezə görə. Hamısının kökü çox sağlam. Yəni, çürüyü yox idi, amma diş elə bir özü-özünə oynayırdı və damaq atırdı dişi. Belə bir şey. Deməli, mən elə bir ki, protez qoydurdum və indi bilmirəm o protezin keyfiyyətindəndir ya nədəndirsə, mənim elə bir damaqlarım, elə bir hamısı çapıq formasındadır bu dəqiqə. Ya əti qaçır deməzdim buna. Elə bir ki, çapıq, çapılır da belə öz-özünə, ətlər çapılır. Mən yəni demək istəyirəm ki, sizin bu klinikada buna nəysə bir əlac eləmək olarmı? Yəni, yenidən nəysə eləmək, ya protez, yaxud da ki, sizin dediyiniz kimi də nələrsə bir əkilmə deyiş, ya nəsə belə. Yəni, şəkər xəstəliyini nəzərə alarıq. Oldu, təşəkkür edirik sualınıza görə. Buyurun, həkim. Sual biraz hər tərəflidir. Qısa cavab verməyə çalışacağım. Birincisi, protez dişlər çıxandan sonra protez düzəltmək üçün yaxşı olar ki, 1-2 ay vaxt keçsin. Toxumalar tam sağalsın və protez düzəlsin. Mən eləcə burada biraz tələsiblər, tez düzəlib. Çünki dişsizlik səbəbindən yəqin ki. İkincisi, protez gəzdirən adamlar o protezləri yaxşı olar ki, gecələr çıxartsın. Toxumalardan olan təzyiq biraz aradan qalxsın. Toxumalar biraz rahatlaşır, qan dövranı bərpa olunur və bu zaman daha az probleminiz olacaq. Çox yaxşı olar ki, gecələr yatanda çıxardasınız. Bu da bir səbəb, yəni hal-hazırda durumda ona kömək eləyə bilər. O protezləri ləğv eləyib implantlar eləmək mümkündür, olar. Təbii ki, müraciət eləmək klinikaya gəlmək lazımdır, rəngin eləyib baxmalıyıq və ona uyğun biz sizə nə qədər vaxtda başa gələr, hansı əməliyyatlar tələb olunur, sizdən nələr tələb olunur, bizlər nələr planlayırıq. Yəni bunlar hamısı tamamilə açıqlanacaq
və siz də öz yəni xanım da öz planlarını qurub bunu eləyə bilər. Təbii ki. Mən istəyirəm hörmətli tamaşaçılara klinikanın nömrələrini söyləyim. Şəhər telefonlarından 012 498 88 83, mobil nömrədən isə 050 322 82 52 sayılı telefon nömrəsi vasitəsilə əlaqə saxlaya bilərsiniz. Son tamaşaçımız var telefon xəttində, onun da sualını eşidək. Alo, hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir. Buyurun xanım, eşidirik. Mən doktorda salamlayıram. Öyrənmək istəyirəm ki, məndən öndə iki dişlərdən birini zədə almışdı. Üstü çox pis vəziyyətdə idi. O bir diş çəkildi. O dişə görə də qabaqdan 6 dənə ön dişləri dəyişdilər. Başqa bir diş yerləşdirilibdi yəni. Mən öyrənmək istəyirəm, hal-hazırda süd verirəm uşağa. Diş ətimdə çox pis vəziyyətdədir. Qançır olub üstü. Aha. Öyrənmək istəyirəm, görüm, süd verdiyim halda bu dişləri söküb təzdən başqa bir diş qoydura bilərəm mi? Oldu, çox sağ olun. Təşəkkür edirəm sualınıza görə, çox sağ olun. Ən böyük problem budur. Bir diş çıxır və növbəti 6 dişi ona qurmalıyız. Ən böyük problem. Amma daha çox 6, bəli. Yəni, efirdən biraz görmədən bir şey demək, rəy vermək doğru deyil, amma təbii dişləri qorumaq lazımdır. Maksimum onları yonmamaq lazımdır. Qoruyub saxlamaq lazımdır. Bir diş çıxan yerdə bir implant eləyib bu problemi məncə həll eləmək olardı. Amma 6 diş yonulubsa, bəlkə digər dişlərdə də ya görüntü problemi varmış, ya çürüklər varmış. Hər halda dişləri maksimum qorumaq lazımdır, yonmaq lazım deyil. Xanım, bir şey diqqətimi çəkdi sizin çıxışınızda. Yəni, süd verirsiniz və diş ətlərində də problem var. Bəli. Yəni, bu, biraz qəbul olunmayan haldır. Mən sizin yerinizdə olsam, günü bir gün həkimə gedərəm və o diş əti problemlərində həkim sizə kömək eləyər, həll eləmiş olar. Və təbii, düşünün ki, diş ətlərində bir qızartılıq var, bir problem var və uşağa süd verirsiniz. Yəni, bunu maksimum dərəcdə tez həll eləməyinizi tövsiyə edirəm. Bizim ya digər bir klinikada fərqi yoxdur. Yəni, bildiyiz, inandığınız bir stomatologda. Adətən söyləyirlər ki, hamilə qadınlar və yaxud da süd verən analar müəyyən prosedur var ki, ondan uzaq dururlar. Hətta hamilə qadında belə mən bilirəm ki, yəni şərait var, imkan var ki, hətta implant lazımdırsa eləmək deyilmi həkim? Yoxsa burada müəyyən yəni zaman gözləmək lazımdır? İmplantasiya planlı bir əməliyyatdır. O yüzdən süd verən analarda hamilə qadınlara tövsiyə olunmur. Amma İstənilən bir müalicəni hamilə qadınlara da, süd verən analara da eləmək lazımdır. Yəni, bir dişi ağrıyan, möhkəm bir dişi ağrıyan hamilə qadına get 6 ay gözlə hamiləlik bitsin deyə bir şey biz söyləyən bilmərik. Yalnız ona bildiyimiz uyğun bir dərmanlarla, iğnələrlə, müalicə ilə kömək eləmək məcburiyyətindəyik yəni. Və bu belə də olmalıdır. Və bu süd verən xanım da, təbii ki, öz uşağının xətrinə, özünün xətrinə həkimə getməlidir və müalicə ala bilər. Yəni, belə bir qadağa yoxdur ki, süd verən ana müalicə olmasın. Sadəcə, həkim öz istifadə elədiyi dərmanların, preparatların nə qədər süd verən anaya uyğundur, uyğun deyil, onu bilir. Və bu yüzdən də vəziyyətdən çıxa biləcək. Mən düşünürəm ki, biz tamaşaçılarımız üçün bugün çox yararlı ola bildik. Çünki eşitdiyimizdən də məlum oldu ki, doğrudan da çox böyük problemlər var insanların dişlə bağlı. Çox təəssüf ki, biz tək dişlərlə deyil, elə bütün xəstəliyimizin üzərindən bugün gedərəm, sabah gedərəm, illərlə keçir və sonra da artıq bərpa olunmaz vəziyyətə gəlib çıxırıq. Çox təəssüf ki, belədir. Amma hörmətli tamaşaçılar, mütləq müraciət eləyin. Yəni, ümumiyyətlə, mənə elə gəlir ki, insan əynini təmiz saxlamasa da belə ağzını mütləq təmiz saxlamalıdır, gül kimi saxlamalıdır. Ona görə diqqətli olmaq lazımdır. Təşəkkür edirəm dəvətinizi qəbul edib gəldiyinizə görə. İnşallah yenə də görüşəcəyik sizlə. Sizə də təşəkkür edirəm hörmətli tamaşaçılar, bizimlə bərabər olduğunuza görə və təbii ki, geyimimə görə hər zaman mənimlə bərabər olan Kasaba Qadın Geyimləri mağazasının bütün işçilərinə çox sağ ol deyirəm. Zövqli xanımlar, mütləq yolunuzu Binə Ticarət Mərkəzindən salın. Orada çox gözəl geyimləri var. Sizə kasabada təqdim olunacaq. Görüşmək ümidi ilə Allah'a əmanət olun.